İndi Allah sənə rəhmət eləsin, cümşüd əmi. Qapınızdayam, mama. Allah sənin canını sağ eləsin. Nə edeyim ki, bax evinizdən qalan bu evdir. Bax nə qalıbsa budur. Təzə tikmişdiniz, heç olmamışdınız da içində. Amma evdən qalan budur. İçinə elə keçə bilmirəm. Keçim aşağıdan. Mənim yanımdadır, qozun yanından. Görüm. Bir de aşağıladır. Evin içi. Burad. Buralardır. Qoz ağacı yerindədir. Aşağıda da evlər var. Ama Allah sənə can sağlığı versin. İnşallah gəlib təzdən qrup yaradacaq hamısını.